Salam dəyərli izləyicilərim. Bu gün sizlərə Vaqif dramının 5-ci pərdəsini, yəni sonuncu pərdəsini danışacağam. Bu pərdə ilə də artıq biz dramı yekunlaşdırmış olacağıq və bizə qulaq asmaqla, bizi dinləməklə imtahanlara rahat şəkildə hazırlaşa bilərsiniz müddət olduqca vaxt elədikcən biz suallarla da hazırlayacağıq. Həmin suallar əsasında siz həmə mövzuları daha yaxşı, daha əhatəli öyrənmiş olacaqsınız. İndi isə davam edək. Deməli 5-ci pərdədə hadisələr necə başlayır? Hadisələr meşədə baş verir. Bildiyimiz kimi Eldarın dəstəsi qaçaq dəstəsi idi və Eldarın başına yığılan insanlar meşələrdə məskən salmışdılar və yenə də 5-ci pərdə Eldarın dəstəsi ilə, yəni onların meşədə olan dəstəsi ilə başlayır. Burada Eldarın dəstəsində artıq Eldar başdır danışmağa. Deyir ki, budur qız qayası, hicran yubası, başından çox əsmiş ölüm havası. Bağrını deşdikcə hər soyuq Culay ağ ah çəkib of demiş kös ötürərək. Burda artıq Eldarın Qız Qayası haqqında danışdıq sözlərini şahid oluruq. Deməli hansı qayadan söhbət gedir? Qız Qayasından. Bu zaman Eldarın yanında o əhatəsində olan insanlar, yəni insanlardan biri də Arşak Arşak idi ki, bu da bu zaman Arşak Eldar deyir ki, "Bəs görürsən, sən o kəllələrə baxdır, o sümüyələrə, o kəllələrə, kəlləyə, ayaqlara bax." Arşaq da qayıdıb deyir ki, elə mən onları görməsəm mən bu çöllərdə mənim nə azarım var idi. Mən elə onları görüb bu yola çıxmışam deyir. Sonra burda Arşaq Arşaqa Eldar deyir ki, bəs sən Sayatnovadan bir ağız oxu qulağasaq. Arşaq da deyir ki, bəs biz bu Məhəmməd Qacar nə edəcək? Sən onunla bağlı nə tədbirin var? Eldar da qayıdıb deyir ki, bəs arada ellərin çox axdıqanı çudmusu axtarır İbrahim xanı. Ə, hardasa gizlənib tapacaq onu Qacarla bitəcək davanın sonu. Yəni burada Eldar belə məlumat verir ki, ə, biz Qacarla İt Çud Musa İbrahimxan axtarır, onu tapandan sonra onun işi, işini bitirəcək, ondan sonra da deməli Qacarın ə, davanın sonu Qacarla bitəcək deyir. Arxaqda da deyir, bu vaxtı Sayatnovdan deməli Sayatnovdan əvvəldə oxunmuşdu və burada deyir ki, Sayatnovanda elə Tiflisdə Məhəmməd Qacarın adamları öldürdülər deyir. Məhəmməd Qacar öldürdü və ə, bu ə, Bu zaman Arşaq deyir ki, keş o Tiflisdə olanlar da köməyə gəlsəydilər. Yəni ki, o Tiflisə Qacar əvvəl qan durmuşdu. Ona görə deyir ki, bəs Tiflisli şəxslər də gəlsəydilər bir yerdə mübarizə aparardıq. Elə bu arada Səs Şüküqopur və baxırlar ki, gələnlər ilə ə, həmin o Gürcülər imiş. Hansı Gürcülər idi onlar? Əsir düşən Gürcülər, Tamara, Shaliko onun yanında kiçik qardaş. Yəni o əsir düşən adamlar gedib Tiflisdə qoşun yığıb gəlmişdilər. Eldarın dəstəsindən birləşərək Qazara qarşı vuruşacaqdılar. Sonra bu Eldar bulanın içərisində Tamaranı görür ki, "Bəs sən niyə qayıtdın? Yəni sən qadınsansa da sən nə üçün gəlmisən döyüşməyə?" O da qayıdıb deyir ki, "Mən Ona görə gəlmişəm ki, mənim bir göz işığım, bir oğlum var idi balaca. Həmin oğlumu topla oynayan zaman düşmən qülləsi məhv elədi. Ona görə də mən gəlmişəm ki, oğlumun qıssasını alım. Sonra burada Şaliko onun haqqında deyir ki, bəs qəzar haqqında deyir ki, qucaqda körpəsi yandı analar, bax bu gözlərimlə onları saydım, o bircə qəzarı parçalasaydım deyir və onlar e, belə danışırlar. Artıq gözlər də yığılıb bir yerə, Eldar dəstəsi ilə bir yerdə mübarizəyə hazırdılar. Bu zaman Eldarla Kütmusa öz aralarında məşq eləyirlər, döyüş məşqi keçirirlər. E, bu zaman Arşaq deyir ki, çalın, cəngi çalın, cəngi çalın deyir. Yəni cəngi çalınır və Kütmusa ilə Eldar öz aralarında vuruşurlar. E, sonra e, bu zaman Tamara Rustaveldən bir şeir oxuyur. Həmin e, o şeirdə e, deməli Deyir ki, mən Rustaveli bir eşq üçün can qoymuşam bu əsərə. Mən məcnunam orduların şəhdədsiz bir dilbərə, məhəbbətin dərmanı yox, üz tutsam da təbiblərə, ya can versin canan mənə, ya tapışırsın quru yerə. Yəni Rustaveldən şeiri kim oxumuşdu? Tamara oxumuşdu. Və bu zaman Eldar deyir, bəs Rustaveli kimdir? Tamara da qalıb deyir ki, o gürcü şeirinin ilk ustasıdır. Eldar da deyir, çox yaxşı, e, yəni onun doğan ana nə bəxtli ar imiş. Onun kəramları bizim nizamının kəramları kimidir. E, sonra burda, deməli, bu arada cullar gəlir. E, cullar məktub gətirmişdi. Məktubu kim vermişdi? Təbii ki, onu e, Vaqif göndərmişdi və e, cullarla məktub göndərmişdi ki, Eldar ona köməkli eləsin və Eldar da onun e, məşdubunu alıb oxuyur. Həmin məşdubda yazılmışdı ki, bəs: Əzizim, saldılar məni zindana, şəriət dillərdə oldu bəhanə. Cəld dağıt parçala bu daş qəfəsi, ölməsin şairin həqiqət səsi. Eldar atıb bunu oxuyandan sonra Vaqifin zindanda olduğunu öyrənir və onu zindandan çıxarmaq üçün mübarizə aparacağını deyir. Sonra bu arada Eldarın dəstəsi mübarizəyə başlayır, yəni mübarizə üçün hazırlanırlar. Elə bu arada bir qoca kəndli gəlir, ona yaxınlaşır. Qoca yaxınlaşıb deyir ki, "Eldar, burada hansınızdır? Sizin adınız dillərə düşüb." Eldar da deyir ki, "Bəs mənəm." Götürür ona qılınc verir. Deyir bu mənə atamdan qalmışdı. Həmin bu qılıncçı bu Koroğlu misri qılıncıdır deyir. Hətta orada bar dəstəsində barmaq yeri də var. Sonra Eldar həmin qılıncı götürür, öpür və 40-cı ilə götürərək mübarizəyə başlayır. Və bu zaman, yəni mübarizə üçün yola düşürlər. Bu zaman deməli Şuşa qalasında cıdır düzülürdü. Günəş batmaq üzrədi. İki nəfər çoban oturublar. Onlardan birini ey çalır. Çobanlar kimlərdi? Muratlan, Qasımdı. Sonra burada Murat, Qasım deyilsən nə var? Deyir, nə var? Nə olur? O da deyir ki, nə olacaq? Qacar Vaqifə öldürür. Qasım da deyir ki, bəs yazığın nəymiş Gunnar? Murad da qayıdıb deyir ki, deyirlər Vaqifə demiş ki, Qacar xarxa tayfadan nə şair olar? Qacar bu zaman belə deyəndə Vaqif də demişdi ki, bəs həmin zülmkarı həcvləmişdi. Ona görə də onu öldürmək istəyir. Sonra Qasım Murad desən, onun sözlərindən bilirsən, oxu biraz qulağasaq. Murad da oxuyur onun xumar xumar baxmaq göz qaydasıdır. Lalə tək qızarmaq qaydasıdır. Pərişanlıq zülfün öz qaydasıdır. Nə badisə badan, nə şanədəndir. Bu şeirini oxuyur. Bundan sonra deyir ki, ə, Qasım qayıdıb deyir ki, bəs Murad acıb, vay sənin gözlərin kər olsun Qacar, bir gör vaqifədə heç adam qıyar. Yəni şair şey, bu şeiri Murad oxuyandan sonra, vaqifin şeirini oxuyandan sonra Qasım da belə bir fikir söyləyir ki, bəs adam da vaqifə qıyardı mı heç? Sonra Deməli, bu zaman artıq Şeyx bir dəstada adamla vaqifi və oğlu Əlibəyi gətirirlər. Deməli, nə üçün gətirirdilər? Artıq onları öldürmək üçün gətirirdilər. Bu zaman Şeyx gəlir. Ən Şeyx kimi idi. Şeyx Qaraqabax Şeyxi idi bildiyimiz kimi. Keçmişdi Qazan tərəfinə. Və burada Vidadi də gəlir həmin vaxtı. Vidadi deməli kör e, olsun gözlərim nələr görürəm günəşə tutulmuşsa hər görürəm deyir. Sonra Vaqif də deyir ki, ağlama, sən yaşaya ratsan məni olmasam da, sən həbs olmasa e, qal vidadətə qayıdıb deyir ki, tufu sənin sarxına taxtına ey çərx fələc e, daşdan yaranmamış əhdəndir ürək. Sonra cəlladlar gəlirlər. Şeyx deyir ki, bəs kəlmə şahadətini alın dilinizə. Vaqif də deyir ki, bəs e, demə istir ki nə qədər qanı var öldürdim mən amma insaf elə qavağa məni öldür ki mən oğlumun ölümünü görməyim cəza da deyil sonra burada deməli Şeyx deyir ki, bəstəni Əli formatadıcı bəs sən rəngində bir sarılıq var, Vaqifə qayıdıb deyir. Vaqif də deyir ki, qafil gün batanda rəngi saralır. Yəni günəş batanda necə sərənci saralırsa, mənim də ölümə yaxın rəncim saralır. Şeyx deyir ki, bu fani aləmi artıq unudun. İndi üzünüzü kibləyə tutun. Cəllad Əli bəyi çəkir, Vaqif də onu buraxmaq istəmir. Ofsərin gözlərin kör olsun, cəllad sənə demədin mi Şirinləvət deyir. Yəni burada e, Vaqif istəyir ki, birinci özünü öldürsün, nə sonra oğlunu öldürsün nə ki, onun oğlunun ölümünü gözlərindən görməsin. Sonra Qazarlar deyir ki, burdakı adamlar, yəni e, burada kəllələrdən deyir, bir qala hazırlayın, həminə qalandı ən başına Vaqifin kəlləsini qoyun. Sonra Vidadə yenə gəlir e, hökmdara deyir ki, bəs e, yalvarıram sənə, onu ver mənə yalvarır Qacara. Vaqit də deyirsən, yalvarma ona. Hələ bizim vətənimiz belə insanlar qarşısında baş əyməyibdi. E, sonra Vədad e, Qazar deyir, görürsən, o imiş qata düşmənim. Onu yandırsam da haqqım var mənim. Tez olun cəlladlar. Vədad də Qadir deyir, "Yox, yox. Qanun qanun varsa əmr et, zülmkar qoy mənim boynumu vursun cəlladlar." Yəni Vədadı orada vaqifə yerinə özünün öldürülməsini istəyir. Yəni bu arada səfçi qopur, Eldarın dəstəyi hücuma hazırlanır, vuruluşma yaxınlaşır və vəzir bu zaman deyir ki, bəs Şahin vuruşmağa gəlir ki, Eldar gəlqaçaq, gəlqaçaq xata toxunar. Yox, bir basacaqdı gedənin biri, göylərə hökm edən bir zəhangeri. Cəllad Əli bəy vurmaq istəyərkən Murat, deməli, cəlladın başından çobaxla vurur, cəllad yıxılır. Bu zaman Eldar, Kürd Musa, Gulnar, Şaliko qabaqda olmaqla Eldarın dəstəsi görünürlər. Qazar deyir ki, bu saat onu diridiri tutun. Sonra Vidadı Vaqifə qucaqlayır, bir tərəfə çəkir, Əli bəy Gulnarla görüşüb tüfəncə onundan alıb o mübarizəyə başlayır. Sonra Qazar da ki, gərək burada özün vuruşam. Sonra Eldarla Qazar üz-üzə gəlirlər. Yo, hətta orada şeyx və vəzir qaçırlar və, və şeyx qaçanlarda Əlibəy şeyxi vurub qoyadan salır. Sonra Eldarla Qazarın davası düşür. Onlar ikisi bir-birilə vuruşurlar. Eldar deyir ki, buna bəh-bəh, sən pələksən ki, pələn. Sonra Qacar Eldarın əlindən qılıncı düşür. Sonra Eldar tez başqa qılıncı, yəni Misri qılıncı götürür. Elə Misri qılınc deyən kimi Qacar belə eləyir. Nə, nə, Misri qılınc, nə Koroğlu. Eldar Qacarı yenə qılınçla vurur. Qacarın qılıncı bu zaman yerə düşür və bu zaman Qazar qılıncını əlindən ə, yerə düşən kimi qapçı tez gəlir onu arxadan vurur. Qapçı kimi idi, zünfiqar idi. Deməli Qazar axırda kimin əli ilə öldürülür? Qacar elə öz adamlarından olan qapız zülfüqarın əli ilə öldürülür. Bundan sonra Qoça Kəhdə gəlir, onun meytinə baxaraq deyir ki, bu dağlar qoynunda aslan yatmışdır, burda çoroğullar at oynatmışdır. Sonra ə, bu Eldar da qayıdıb deyir ki, əzildi şahmarı, əzildi başı, dağıdın sarayı, bütün daşqaşı paylayın azlara, yoxsullara, bu gün bayram olsun bütün qullara. Yəni Eldar artıq əl keçsən bütün xəzinənin, var dövlətin hamısının qullara, kasıblara paralanmasının tərəfdarı ə, olmasını tələb edir. Sonra Şaliko burada deyir ki, nə olsun ki qəzar ölmüşdü, qəzar kimlər hələ çoxdular. Ona görə də biz yəni bununla yekunlaşmamalıyıq. Yəni qəzar kimlər çoxdur. Ona görə biz mübarizəmizi davam etdirməliyik. Sonra bu zaman Tərləx gəlir. Tərləx də onun qəzar mətnə baxaraq deyir ki, sizi doğrudan da əsir alsalar, qaranlıq zindana tutup salsalar, insan boğazlarım 30 nəfər deyib bəşbəş gülür. Niyə bunu yadına salaq? Çünki əvvəlcə pərdədə biz demişdik, axı, Qacar ondan soruşur ki, məni tutub, zindana salsalar sən nə edərsən? Təxəttə qayıdıb demiş, mən 30 nəfər boğazlarım. İndi bu Qacarı meyl üstündə də həmin sözlərdə deyir ki, bəs qaranlıq zindana səni salsalar 30 nəfər boğazlarım deyir. Nə deyib gülür burada. Sonra Vidad ilə Vaqif daxil olurlar. Həm onları hörmətlə baş əyir. Eldar da Vaqifə müraciət eləyir, deyir ki, "Möhtərm şairə salamlar olsun. Bu dünya durduqca o da var olsun." Vidad da həmin o qəzarın meydinə baxaraq deyir ki, "Aha, uzanmışdı bizim şirinər, İran torpağını ləkələyənlər." Bundan sonra Vaqif sonda Vidadə üzünü tutaraq deyir: Ey vidadı gərçi dövranı kəz rəftara bax, roza qarə qıl tamaşa qarə bax, xırdarə bax. Əhl-i zülmünü zəbərbad elədi bir ləhsədə, sən bizim dağlar pələngi qəhrəman el darə bax. Bununla da artıq əsər yekunlaşır. Deməli, sonda Vaqifin baxt gəzəliyi ilə həmin dram yekunlaşır. Biz Vaqifin burada bir neçə yerdə şeirlərinə rast gəldik. Biri sorağından çorağından qonağına belə bir qəzəl var idi. Onu onu vermişdilər əsərdə. Başqa onun deməli xuma xuma baxmaq göz qaydası adlı misrasıyla başlayan bir şeirini vermişdilər. Sonra görmədim Məhəmməsinin bir də bax qəzəlini həmin əsərin içərisində biz rast gəldik. Yəni Vaqifdən bu şeirlər burada verilmişdi. Bir də tanınmış deməli rus sənətkarı Rustavelin də adı burada çəkilir. Eyni zamanda Nizamilər, Füzulilər deyərək Nizamilər, Füzulilər də xatırlanılır burada. Belə, deməli əsər bildiyimiz kimi heca vəznində yazılan mənzum dramdır və Vaqif yaradıcılığının zirvəsi sayılır. Belə, bu qədər 5-ci pərdəni də danışdıq. Artıq bunu ilə də Vaqif dramını yekunlaşdırmış olduq. Sağ olun.